Samuqda da koronavirus infeksiyasını yarada biləcəyi təhlükənin qarşısını almaq üçün təxirəsalınmaz tədbirlər görülür. Rayonda dezinfeksiya işləri ilə əhalinin gündəlik üz tutduğu məkanlarda kompleks yoxlamalar aparılır. Samuqda koronavirusa yoluxma hallarına yol verilməməsi, bu sahədə aparılan profilaktik tədbirlərin səmərəliyinin yüksəldilməsi məqsədilə rayon icra hakimiyyəti tərəfindən tərtib edilən qrafik əsasında növbəti dəfə dezinfeksiya işləri həyata keçirilib. Proses küçə və prospektlərlə yanaşı, inzibati binaların ətrafı, insanların kompakt toplaşdığı yerlərə əhatə edib. Həmçinin mobil qruplar tərəfindən market və mağazalarda maarifləndirmə işləri də icra edilib. Mütləq ara məsafələri gözləsinlər, tibbi maskalardan istifadə eləsinlər və gigiyenik qaydalara əməl eləsin. Yəni, əlləri tez-tez sabunla yusunlar və yaxud da dezinfeksiyacı məhlullardan istifadə etməklə əllərini dezinfeksiya eləsinlər. Bu üç amilə biz əgər əməl eləsək, yəqin ki, biz koronavirus infeksiyasına qalib gələrik. Kompleks tədbirlər çərçivəsində rayon icra hakimiyyətinin məsul şəxsləri, polis əməkdaşları və qida təhlükəsizliyi agentliyinin mütəxəssisləri ictimai yaşa obyektlərində yoxlamalar keçirib. Araşdırmalar zamanı bəzi məkanlarda masalar arası məsafənin qorunmadığı, eləcə də tibbi məhlullardan düzgün istifadə edilmədiyi aşkarlanıb. Bu stolun arasında 1 metr məsafə qoyulmuşdur. 5 nəfərdən artıq olsa heç kəs yoxdur. Elə 10 kvadratdır. 10 kvadratdır. Siz burada maksimum 4 nəfər çalışdırırsınız, amma 5 nəfər stolunuz. Götürəyəm, vaxtında bizdə. Gigiyenik qaydalara əməl eləmək lazımdır, spirt məhlullarından istifadə eləmək lazımdır, maskadan istifadə eləmək lazımdır, bir dəfəli istifadə üçün. 2-4 saat ərzində dəyişməlidir maskalar. Yəni, ya bir gün verib 10 gün taxtilə maskana elə olmaz. Maska təminatı olmalıdır, təminat. Qüsur aşkarlanan obyekt sahiblərinə qanuna müvafiq qaydada cərimə protokolları yazılıb. Eyni halın bir daha təkrarlanmaması üçün maarifləndirici söhbətlər aparılıb. Ruhəngiz Hacızadə, Natiq Hüseyin, Ramil İmranoğlu, Samux.